siz xəbərlərə 100% təbii doğma çay Azərçayın baş sponsorluğu ilə baxırsınız Hörmətli izləyicilər, Cənubi Qafqaz sülh və sabitliyinin bərqərar olacağı mərhələyə keçid tərəfəsində idi. Azərbaycan və Ermənistan arasında intensivləşən sülh danışıqlarında kifayət qədər ciddi proqressə nail olunmuşdu və hər kəs sülh sazişinin imzalanacağı günün çox yaxında olduğuna inanmağa başlamışdı. Onda qeyd eləyək ki, bu sülh sazişinə ikinci dəfə ardıcıl yaxınlaşma idi. Hətcə yaxınlaşma ötənlərinin sonlarında baş vermişdi. Hətta dekabr ayında yekun sülh sazişinin imzalanacağı gözlənilirdi. Vaşinyan hakimiyyətinin təmsilçisi də bu barədə hamıdan əminliklə danışırdı. Ancaq baş tutmadı, çünki Fransa və Rusiya araya girdi. Cənubi Qafqazdakı sülh prosesini pozdu. Hətta Brüssel prosesinin ilk dəfə dalana dirənməsi də məhz Fransa prezidenti Emmanuel Macronun ucbatından baş vermişdi. Beləcə Ermənistan baş naziri Nikol Pashinyan Brüssel görüşünə yalnız prezident Emmanuel Macronun da vasitəçi statusunda iştirak edəcəyi təqdirdə qatılacağını bildirmişdi. Təbii ki, rəsmi Bakı bununla razılaşmamışdı, çünki Fransa və Prez Prezident Emmanuel Macron Azərbaycan qarşı qərəzli mövqe tutduğunu qətiyən izlətmir. Rəsmi Paris Erməni-Pərestd hədəflərini hər imkanda qabardır. Ona görə də rəsmi Bakının prezident Emmanuel Macronun vasitəçilik statusu qazanmaq cəhdlərini bloklaması tamamilə məntiqlidir. Digər tərəfdən rəsmi Bakı Ermənistan Azərbaycan qarşısında hələ ancaq məsələdə şərt irəli sürməsinə imkan vermək niyyətində deyil. Buna baxmayaraq Fransanın ucdatından iflasa uğramış sülh danışıqları yalnız bir neçə ay sonra məs Amerika'nın israrlı diplomatik cəhdləri ilə bərbad edildi. Vaşinqton danışıqları Azərbaycan və Ermənistan arasında ən ziddiyyətli problemin belə həllinə geniş imkanlar açdı. Yenə də yaxın günlərdə yekun sülh sazişinin uzaqda olmadığı barədə qənaətlər ön plana çıxmağa başladı. Bu dəfədə Fransa və prezident Emmanuel Macron sülh sazişinin imzalanma ərəfəsində özünə yetirdi. Prezident Emmanuel Macronun da iştiraki üçün Kisinoyda beş tərəfli görüş icad olundu və sülh prosesi yenə də dalana dirəndi. Beləliklə indi Rusiya kimi Fransa da sülh prosesinin qarşısında əsas əngəl rolunu oynayır və bu iki yal aradan kaldırılmayınca regional sül prosesində uğurlu nəticəyə ümid bəsləmək iqtisadi ləvrlik təcridi bağışdır. Məzələ ondadır ki, hazırda Cənubi Qafqazda sülh və sabitlik mərhələsinə keçid ehtimalı ciddi şübhə altındadır. Rusiya və Fransanın qurduğu pozzu oyunlar regionda yeni savaş təhlükəsini son həddə çatdırıb. Ermənistan Azərbaycanın Laçın postuna qarşı hərbi təxribat törədib. Bütün sərhəd boyu Ermənistan hərbi təxribatları davam edir və yenə böyük savaş ehtimalı aktualdır. Ancaq nə qədər qəribəd olsa, Ermənistan prezidenti Vaqanq duruyan Rəsmirvanın qonşu ölkələrlə ilkin şərt irəli sürmədən münasibətləri normallaştırmağa hazır olduğunu bildirib. Ancaq Ermənistan prezidenti Rəsmirvanın qonşu ölkələrə yönəlik ərazi iddialarından imtina etdiyini bəyan etməyi unudub. Bu isə deməkdir ki, Ermənistan yalnız qonşu ölkələrin münasibətləri normallaştırmaq üçün ilkin şərtlər irəli sürməməsini istəyir. Ermənistan öz qondarma xeyri iddialarını davam etdirir. Məsələn də Ermənistanın hətta Gürcüstana qarşı belə ərazi iddiaları mövcuddur. Azərbaycanla Ərazi iddialarısa Ermənistan konstitusiyasında xüsusi maddə ilə yer alır. Türkiyəy qarşı ərazi iddialarının mövcudluğu olsa Ermənistan gerbində əks olunub. Ermənistan baş naziri Nikol Paşinyan bu barədə açıqlama vermək məcburiyyətində belə qalıb. Erməni baş nazir Türkiyənin ərazisində olan Ağrı dağının dövlət gerbində əks etdirilməsinin müasir Ermənistana aidiyyətinin olmadığını ifadə edib. Baş nazir Nikol Paşinyanın ənənəvi erməni iddialarına qarşı olduğunu düşünmək sadəölvdü yollardı. Sadəcə Erməni baş nazir anlayır ki, bu diyaloglar gündəmlə qaldıqca iqtisadi böhran təhlükəsi ilə üz-üz olan Ermənistanın blokada vəziyyətindən çıxarılıb inkişaf etdirilməsi mümkün olmayacaq. Göründüyü kimi bütün qonşu ölkələrə qarşı ərazi iddiaları olan Ermənistanın ilkin şərtlər irəli sürülmədən Azərbaycan və Türkiyə ilə normal münasibətlər qurması qətiyyən mövcud deyil. Əksinə Ermənistanın son vaxtlar törətdiyi hərbi siyasət təxribatlar qonşu ölkələrlə normal münasibətlər qurmaq şanslarını da bloklayır. Həralda rəsmiləvan Rusiya və Fransanın sifarişi ilə Sülh prosesini uzatmaqla Ermənistanı yeni savaş risklərinə tuş gətirir. Onu da qeyd etmək lazımdır ki, Cənubi Qafqazda sülh prosesinə intensiv və İsrailə dəstək verən Amerikanın son xəbərdarlıq mesajları tezliklə regionda böyük savaşın ola biləcəyini düşünməyə əsas verir. Beləcə Amerikanın İravandakı səfirliyi öz ölkəsinin vətəndaşlarını İsrail ilə Ermənistanın Azərbaycanla sərhəd bölgələrinə səfər etməməyə çağırır və vurğulayır ki, ekstremal situasiyalarda Amerika səfirliyi onlara dəstək vermə imkanında olmur bilər. Təbii ki, Amerika dünyada, eləcə də Cənubi Qafqazda baş verən hadisələr barədə ən məxfi məlumatları əldə etmək qabiliyyətinə malik dövlətdir. Əgər Amerika səfirliyinin öz ölkəsinin vətəndaşlarına xəbərdarlıq eləyisə, deməli regionda təhlükəli proseslər cəryyan edir və savaş ehtimalı çox yüksəkdir. Ağ Ev, Rusiya və Fransanın Ermənistan-Azərbaycan qarşı hərbi təxribatlara sövg gəldiyini nəzər alır və Amerika kəşfiyyatının məxfi məlumatları sayəsində bu erməni təxribatlarının hansı hərbi nəticələrə doğru ola biləcəyini də proqnozlaşdırır. Son baş verənləri nəzərə aldığımızda, Amerikanın İrəvandaqı səfirliyinin öz ölkəsinin vətəndaşları üçün narahatlığı haqlı görünür. Hər halda Ermənistanın sərhəd bölgəsinə hərbi qüvvə toplamaqda olduğu bildirilir. Həmin Erməni hərbi qüvvələrinin artıq yüksək döyüş hazırlığı vəziyyətinə gətirildiyi də vurğulanır və bu açıq-açıq savaş hazırlığı deməkdir. Digər önəmli məqamlardan biri də ondan ibarət ki, rəsmi İrəvan Avropa Birliyinin mülki müşahidə missiyasının təmsilçilərini məhz Ermənistanın Azərbaycanla sərhəd bölgələrinə göndərməyə zəhmət göstərir. Hət da bəzi erməni mənbələri avropalı müşahidəçilərin tam tərkibdə silahlı toquşmaların ola biləcəyi ərazilərə yerləşdirildiyini də iddia edirlər. Görünür Rəzmi Xan Azərbaycanə qarşı hərbi təxribatlar törədərək Avropa Birliyinin mülki müşahidə missiyasının arxasında gizlənə biləcəyinə ümid bəsləyir. Halbuki bu tamamilə məntiqsiz ümiddir. Çünki hərbi təxribatlar törədən Ermənistanı Avropa Birliyi müşahidəçiləri Azərbaycanın cavab reaksiyasından heç bir halda qoruya bilməz. Son hərbi toquşmalar ərəfəsində də Avropalı müşahidəçiləri təhlükəli bölgəyə göndərmişlər. Ancaq silahlı toquşmaların baş verməsindən qısa müddət əvvəl onlar həmin ərazilərdən tez tələsik qaçıb daha təhlükəsiz bölgələrə getdilər və Erməni toplumunun ittiamlarına tuş gəldilər. Belə anlaşılır ki, Avropalılar daha öncə sınaqdan çıxardıqları taktikaya bu dəfədə sadiq qalmağa üstünlük veriblər. Belə ki, Ümumerməni Milli Dövlət Partiyasının sədri Artur Vardanyan Avropalı müşahidəçilərin yenə qaçdıqlarını ittiham edib. Onun dediyinə görə Zəngəzur və Göyçay vilayətlərinə gedən Avropalı müşahidəçilər gərgin vəziyyətlə əlaqədar təcili olaraq həmin əraz ləri dərgeliyiblər. Bütün bunlar yaxınlaşan yeni böyük səvaşın ilkin əlamətləri də hesab oluna bilər. Çünki bir tərəfdən sərhəd bölgəsində davamlı olaraq təxribatlar törədən Ermənistan hərbi birləşmələri yüksək döyüş hazırlığı vəziyyətinə gətirilib. Rəsmirəvan sərhəd bölgəsinə əlavə hərbi qüvvələr topluyor. Buna paralel olaraq Amerika səfirliyi öz ölkəsinin vətəndaşlarını səvaşın başlaya biləcəyi ərazilərdən uzaq tutmağa çağırır. Avropalı müşahidəçilər isə növbəti dəfə Ermənistan siyasi dairələrinin ümidlərini bıçaq çıxararaq silahlı toqquşma ehtimalı olan ölcəni dəstələyici tərk edirlər Belə vəziyyətdə Rəsmirvanın Fransa və Rusiyanın sifarişi ilə növbəti savaşa yol açması Ermənistan üçün olduqca təhlükəli variantdır. Hər halda Ermənistan Azərbaycanın cavab zərbəsindən heç bir dövlət qoruya bilməz və Ermənistan daha biabürcə məğlubiyyətə məhkumdur. Ölmədi izleyicilər Ermənistanın təxribat hücumunun nəticəsində Laçın postunun bağlanmasından sonra Qarabağdakı separatçı rejim yenidən fəlakət ssenarisinin tətbiqinə başlayıb, separatçılar qənayət rejimə keçiklərini elan ediblər. Separatçıların qondarma dövlət naziri Qurgen Nersisyan mağazalarda yeni rejiminin tədrik gedildiyini bildirib. Belə ki, bir alıcı bir maldan çox saydala bilməyəcək. Buna yanaşdı separatçılar Azərbaycan yeni hərbi əməliyyatlara hazırlaşır iddialarını da irəli sürürlər. Separatçıların bu ssenaridə iki hədəfi var. Birincisi Qarağaldakı Erməni əhalisini qorxutmaq, Azərbaycana reinteqrasiyanın qarşısını almaq və onları nəzarətdə saxlamaqdır. İkincisi beynəlxalq ictimaiyyətə Qarağalda humanitar böhran olduğunu göstərmək, bununla laçın postunun ləğv edilməsi üçün başa təzyiqə nail olmaqdır. Artıq bu məlum və klassik ssenaridir. Hətta Şəxəngəndli yolunda aksiya başlayanda separatçılar senarini tətbiq etməyə başladılar. Onlar ərzağı gizlədir, Ermənə ailəsinə talon tətbiq eləyir və bununla humanitar fəlakət səhnəcikləri düzəldirdilər. Lakin bu senarilər nəticə vermədi, çünki beynəlxalq ictimaiyyət də artıq Ermənin yalanını qəbul eləyir, digər tərəfdən Bakının mövqeyi qəbul olunur. Rəsmi Bakı Ermənə ailəsinin bütün təhrikəsizliyini təmin eləyə biləcəyini elan eləyib. Separatsiyalar da ya təslim olub amnistiya imkanından yararlana bilər, ya da zərərsizləşdiriləcək. Separatsiyaların hazırda tətbiq etdiyi fəlakət senarisinin də Beynəlxalq müstəvidə nəticə verməyəcəyi bəllidir. Bu vəziyyətdə baş-erməni halisinə qarşı fəlakət ssenarisinin qarşısını almaq üçün proseslərə müdaxilə edə bilər. Xəbərləri 100% təbii doğma çay, Azər çay təqdim etdi.